Dövlət suyuna qədər tam təmirli 3 otaqlı ev. Evimizin həyətyanı sahəsinə maşın daxil ola bilməsə də, yəni bu hissə bu evə məxsusdur. Gəldin, maşını rahat saxladın, sənin öz ərazindir demək olar. Qaz işığı, dövlət suyuna qədər var. Belə bir həyətyanı sahəsidir. Həyətyanı sahəsi genişdir, normaldır, pis deyil. Sadəcə maşın daxil ola bilmir. Evimiz 5 daş kürsülü, podvala giriş hissəsidir. Daxil olarkən koridor qarşılayır bizi. Sol tərəfdə evimizin qonaq otağıdır. Əşyalar qiymətə daxildir. Sağ tərəfdə evimizin mətbəx hissəsi mebelinə qədər yığılıb. Bir dənə koridorun aboyu yoxdur. Qalan bütün otaqlar aboylu, hazır gir yaşa vəziyyətdədir. Burada da evimizin uşaq otağıdır. Detski otaq. Sanitar qovşağımız bir yerdə aksesuarlı. Qiymət 55 min manat. Qəsəbə Binə Saxlaz ərazisində 218 saylı məktəbin arxası tərəf ərazi olaraq əsas yoldan 1 kilometr 800 metr məsafəsi var. Real alıcı ilə danışıb razılaşmaq mümkündür. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.